COP29-u aparan yol dayanıqlı və davamlı gələcək mövzusunda yüksək səviyyəli toplantının ikinci günü öz işini yekunlaşdırdı. Ali səviyyəli toplantı BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına hazırlıq məqsədi ilə təşkil olunub. Tədbir iştirakçıları elm, texnologiya və innovasiyaların rolu, ərzaq və kənd təsərrüfatı sektorunun xüsusi vəziyyəti, iqlim dəyişikliyinə və davamlı inkişaf məqsədlərinə cavabımızın maliyyələşdirilməsi və müasir texnologiyaların inteqrasiyası mövzuları ətrafında panel müzakirələri təşkil ediblər. COP29-un iqlim üzrə yüksək səviyyəli çempionu, Milli Məclisin deputatı Nigar Arpadarayı COP29-u aparan yol dayanıqlı və davamlı gələcək mövzusunda yüksək səviyyəli 29-cu toplantı çərçivəsində təşkil edilən elm, texnologiya və innovasiyaların rolu mövzusunda panel müzakirələrində çıxışında COP29-da əsas prioritet iqlim dəyişikliyi problemlərinin həllinə sərmayə cəlb etməkdir deyə fikir səsləndirib. Biz yaşıl innovasiyaları dəstəkləmək üçün universitetlərimizi və tədqiqatçılarımızı inkişaf etdirməliyik. Bu nəinki artımı stimullaşdıran, həm də seqreqasiyanı azaldan yeni məhsullar və proseslər yaratmaq üçün ən son texnologiyaların, ideyaların tətbiqi deməkdir. Azərbaycan milli və beynəlxalq səviyyədə əməkdaşlığı gücləndirməyə sadiqdir. Panel müzakirələri zamanı həmçinin Xəzər dənizində suyun azalması, regionda iqlim dəyişikliyi fonunda yarana biləcək yeni ekoloji təhdidlər, COP29-u Azərbaycanın ev sahibliyi kimi mövzular gündəmdə duran mövzulardan olub. Dayanıqlı və davamlı gələcək mövzusunda keçirilən yüksək səviyyəli görüş çərçivəsində ərzaq təhlükəsizliyi və kənd təsərrüfatına dair panel müzakirəsində çıxış edən Kənd Təsərrüfatı Nazirinin müavini İlhamə Qədimova bildirib ki, Azərbaycanın kənd təsərrüfatı sektoru iqlim dəyişikliyi, temperaturun dəyişməsi, yağıntıların norması və ekstremal hava hadisələrinin sayının artması ilə bağlı əhəmiyyətli risklərlə üzləşib. Məqsədimiz ölkənin ərzaq təhlükəsizliyini və kənd icmalarının rifahını yaxşılaşdırmaqdır. Xüsusilə kənd təsərrüfatı ərzaq təhlükəsizliyinin təmin edilməsində mühüm rol oynayır. Bu, Azərbaycan üçün də vacibdir. Bütün fermerlər yanaşmalarını dəyişməlidir. Azərbaycan bu sektorda idarə etmə təcrübəsi ilə kömək etmək iqtidarındadır. Və məncə bu, COP29-u üçün maraqlı vəzifə ola bilər. Bu tədbirin keçirilməsində sizə uğurlar arzulayıram və əminəm ki, bu sessiya ən yüksək səviyyədə keçiriləcək. İşini iyunun 21-də yekunlaşdıracaq tədbirin panel müzakirələrindən ikisi Zəngilan rayonunda təşkil olunacaq.